oxudular və bu vağın əzib səhnə idi. Amma Zeynəb Zeynəbi niyə şöhrət tapdı və bunun şairi kimdir? Ərzim ki, şairi Nuhi Yamərsiyi, Zeynəb, Zeynəb Hacan Seyfi əzizdir ki, məhsələndə vardır və mən xaşım var ki, biraz bu Nuhi barəsində söhbət verin ki, hansı ildə və nədir yarandı bu şehir? Ləyi xudvətcə, şehir Zeynəb, Zeynəb əvvələn illətin ki, yarandı, əlaqı xassı və şədidi xudu mən nisbət bəzə Zeynəbdir ki, artıq dər əz, tamamı. Mən şayət deyə biləm, xanım Zeynəbə şədidən əlaqəm var və həmçinin ayı müəzzin də o cürə. Və salı 61-dən ayı müəzzinlə nəzir elədim biz, həmkari müstəmər bədi başladıq. Əşar müxtəlifi yazıldı, ahənk ayı müxtəlif, dəstqaq ayı müxtəlif, ki, niyaz və tozu yoxudur. İllətin ki, Zeynəb, Zeynəb, xanımın təvəccühü çox dərdir ki, bizim eşkimiz xanıma öz eşkimi yazılayan bir nəhayətdir ay məhzində həmçinin və bu şehri də mən özüm ahəncində özümün nə halda yazdınız bəni? Bəli, halı budur ki, mən şayət desəm bir dəfşilə iqraq eləyəm, Əli Bağlar eləyəm, hər misrəyinə mən ağlayıb yazmışam bu şehri. O da hal tapdı. Bəli, hər misrəyində ağlayıb yazmışam və ay məhzinə ki, gətdim bunu iraq edirəm, ağlaya-ağlaya iraq edirdim və o da ağladı. O da ağladı. Bu fikirləyən xanımın öz təvəccühü idi bu bir dənə 35 imrindən qabaq yazılan söz. Gəlib əlan bir dənə osturu olub mədbaxıdə. Yəni ki, nə mən fikir elərdim ki, bu şehir bir zaman bu yerə yetişəcək. Məzinzadə, usturi, Nuhə və Mərsiyə deyəcək, mərhaba, Zeynəb, Zeynəb, təşrik onid və mən də özüm burada elam eləyəm əlam. Mərahəm ba, Zeynəb, Zeynəb, təşrik onid. Zeynəb, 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 hər bəndə yuxuminin şahı şühədən. Zeynəb, qulaq az. Zeynəb, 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 qardaş başını qamiz içində hənə Zeynəb. Zeynəb, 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 qardaş başını içində zülfü hənə Zeynəb. Zeynəb, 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 səhray müşin vəzə qəmlən qozalan Zeynəb, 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 xalq o sitəmi, zülmü, bura olmaqlıyır.